Xarım sağlıqla rastlaşırsınız da hardasa? Yox qardaş, rast gəlməmiş. Az sadə. Valla, mən fəhlə babayam, mən heç elə bir şeydə rastlaşmamışam. Səhər getmişəm işimə, axşam gəlmişəm evimə. Bəli. Hansı hallarda rastlaşmışsınız, hansı sahədə? Çox sahədə. Çadır biləsin. Əmrət demək olar ki, hər sahədə. Təkibiniz var mı bunların qarşısında? Xeyr, mənim təkibim yoxdur. Rastlaşmamışam. Karibsiya hallarıya rastlaşmışsınız mı? Bəli, rastlaşmışam. Hansı ayda rastlaşmışsınız? Ən çox, nə bilim, təhsil, yəni belə sahələrdə rastlaşmışam. Səhiyyədə rastlaşmışam. Korrupsiya başqa şeydir. Korrupsiya ilə yox. Mən belə bir işlə məşğuldur. Həm ki, işim olur ki, mən korrupsiya ilə rastlaşım. Rüşvət ola bilər, xırda rüşvət. Belə şeylər rastlaşma olur, bəli. Ola bilər, JEK-də hansısa bir sprafqalandı, mütləqdir, belə bir davra yazılıb. Bu ola bilər, nə bilim, ən çox yenirəm, sprafqalandırsanız ən çox rüşvət olur rast gəlsin. 1 manat da olsa, 10 qəpiyi də olsa, nə bilim, nə olsa, ax, orada. Rüşvət, korrupsiya mən deyə bilmərəm. Qabağın almaq bunun bu səlahiyyətli orqanların işi deyərik, bu bizim işimizdə. Amma bir vətəndaş kimi biz bunu mübarizə aparmalıq, aydındır. Amma bir vətəndaş kimi biz birimizə dəstək ola bilmirik. Mən danışıramsa, növbədə yanan vətəndaş məhkəbə təzələrdə, indi bir manat da verir, bir manatın söhbətinə etsə. Bu bizi pis günə qoyur. Günah onda olmur, günah kəndi bizdə olur, biz vətəndaşda. Çünki əgər biz birimizə dəstək olsaq və o bir manat istəyənin mənə dəstək olub, o desək ki, nöş istəyirsən bundan, onu bəlkə də müəyyən qədər qabağını ala bilər. Amma ki, dəni kəşib, biraz təzələrdə bir manatı verir, çıxı getə, bax, bunu biz bilir, ona ayaq verir, bəli. O qədər. Korrupsiya mənim sahəmdə yox. Mən məsələn tikinti ustasıyam, orada yoxdur məndə. Yəni eşitmisinizmi, bilmisinizmi hansı sahədə? Eşitdiyimi, o eşitdiyimdir də, o mənə nə aidiyyəti var, çox şey eşitirəm. Mütləq olan bir şeydir o, yəni Azərbaycanda olur, az çox olur. Ən çox hansı sahələrdə olur? Universitetdə görmüşəm. Universitetin özündə görmüşəm yəni.